Hörmətli xanımlar və cənablar, mən sizi və bütün Azərbaycan xalqını qarşıdan gələn Respublika günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bu gözəl bayram ərəfəsində bütün Azərbaycan xalqına xoşbəxtlik, yeni uğurlar arzulayıram. Azərbaycan xalqı haqlı olaraq fəxr edir ki, müsəlman aləmində ilk demokratik Respublika məhz Azərbaycanda yaradılmışdır. Azərbaycanın mütərəqqi nümayəndələri bu respublikanı yaratmışlar. Bu tarixi hadisə idir. 96 il bundan əvvəl ilk müsəlman aləmində demokratik respublikanın yaradılması böyük hadisə idir. Və ondan sonra digər müsəlman ölkələrində respublika quruluşu yaradılmışdır. Ancaq ilk təcrübə məhz Azərbaycan xalqının istedadı, zəhməti, uzaq görənliyi hesabına mümkün olmuşdur. Əfsuslar olsun ki, Respublikanın ömrü uzun olmamışdır. Cəmi 2 il Azərbaycan müstəqil ölkə kimi yaşamışdır. Ancaq bu illər ərzində böyük işlər görülmüşdür. Və Azərbaycan xalqı, Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsinə həmişə böyük hörmətlə yanaşır və onların əziz xatirəsi həmişə bizim ürəyimizdədir. O illərdə demokratik təsisatlar quruldu, ordu quruculuğu işində böyük işlər görülmüşdür, qadınlara səs vermə hüququ verilmişdir. Bir sözlə, Azərbaycanın gələcək uğurlu inkişafı üçün möhkəm zəmin yaradılmışdır və əgər 20-ci ildə müstəqillik bizim əlimizdən alınmasaydı, mən tam əminəm ki, bugün Azərbaycan dünyada ən zəngin ölkələrdən biri olacaqdır. Əfsuslar olsun ki, müstəqillik əlimizdən alındı. 1920-ci ildə Respublika süqut etdi və beləliklə Azərbaycanın uğurlu inkişafına son qoyuldu. Bizim təbii sərvətlərimizi nəzərə alaraq, coğrafi vəziyyətimizi nəzərə alaraq, xalqımızın istedadını, mütərəqqi insanların fəaliyyətini nəzərə alaraq, tam əminliklə deyə bilərəm ki, əgər biz müstəqil həyat yaşasaydıq, bugün çox qabağa gedə bilərdik. Ancaq nə edək? Azərbaycan Xalq Cümhuriyyətinin böyük gücü yox idi ki, öz müstəqiliyini qoruya bilsin. Bu, təbiidir. Və 71 il ərzində biz Sovet İttifaqı tərkibində yaşamışıq. Əlbəttə, xalqımız inkişaf etmişdir. O illərdə Azərbaycan da inkişaf etmişdir. Və deyə bilərəm ki, Sovet dövrünün ən parlaq səhifəsi Ulu Öndər Heydər Əliyevin fəaliyyəti ilə bağlıdır. Çünki məhz 70-ci illərdən sonra Azərbaycanda sürətli inkişaf dövrü başlamışdır. O vaxta qədər, deyə bilərəm ki, müttəfiq respublikalar arasında biz axırıncı yerdəydik, ancaq 70-ci illərin sonlarında artıq birinci yerlərə çıxmışdıq. İki donor respublika var idisə, onlardan biri də Azərbaycan idi. Məhz o illərdə sənaye potensialımızın yaradılması, xüsusilə neft sənayenin inkişafı ki, bugün də o potensial bizə böyük dəstəkdir. Kənd təsərrüfatının inkişafı, infrastruktura layihələrinin icrası, əlbəttə ki, Azərbaycanın inkişafını müəyyən edirdi, təmin edirdi. Ancaq biz müstəqil deyildik, biz azad deyildik və bizim taleyimiz bizim əlimizdə deyildi. İkinci şans 91-ci ildə bizə nəsib oldu, Sovet İttifaqının dağılması nəticəsində başqa müttəfiq respublikalarla bərabər biz də müstəqiliyə qovuşduq. Ancaq o illəri biz hamımız yaxşı xatırlayırıq. Azərbaycan üçün çox ağır illər idi, təhlükəli illər idi. Əfsuslar olsun ki, müstəqilimizin ilk illərində bu tarixi şansdan o vaxtki rəhbərlik istifadə edə bilməmişdir. Ölkədə xaos, böhran hökm sürürdü, iqtisadi böhran, siyasi böhran. Nəticədə bu hərbi böhrana gətirib çıxarmışdır.
vəziyyəti və vətəndaş müharibəsi başlamışdır. Yəni 2 ildən sonra demək olar ki, bizim müstəqilliyimiz yenə də sual altına qoyulurdu. Sanki tarix təkrarlanırdı. Sanki birinci demokratik respublikanın o təcrübəsi, yəni o mənfi mənada təcrübəsi yenə təkrarlanırdı və təkrarlana da bilərdi. Biz bunu yaxşı bilirik. Çünki o vaxt iqtisadiyyat tamamilə çökmüşdür. Sənaye istehsalı dayanmışdır. Ölkə iflic vəziyyətində idi. Erməni işğalı, daxili çəkişmələr, rəhbərlikdə olan şəxslərin fəaliyyətsizliyi və xəyanətkarlığı nəticəsində müstəqillik əldən gedirdi. Xüsusilə Axıçı Müsavat hakimiyyətinin yaratmaz xəyanətkar faciəvi hakimiyyəti nəticəsində ölkəmiz uçuruma gedirdi. Torpaqlar itirilirdi, Şuşa, Laçın, Kəlbəcər işğal altına düşdü. Daxildə vəziyyət çox ağır idi və nəticədə vətəndaş müharibəsi başlamışdır. Biz o illəri yaxşı xatırlayırıq və bugün qonşuluqda baş verən hadisələri izləyərkən yenə də əminəm ki, hər bir Azərbaycan vətəndaşı o illərə qayıdır, o illəri xatırlayır və bir daha əmin olur ki, Azərbaycan xalqının böyük xoşbəxtliyi ondan ibarət idi ki, Azərbaycan xalqı həlledici anlarda düzgün seçim etmişdi, müdriklik göstərmişdi və ulu öndərə üz tutub onu hakimiyyətə dəvət etmişdi. Əgər Heydər Əliyev o illərdə gəlməsəydi Azərbaycan rəhbərliyinə, Azərbaycan tamamilə dağıla bilərdi. Ona görə 93-cü il əslində müstəqilliyimizin, real müstəqilliyimizin ilk ili olmuşdur. Məhz Heydər Əliyevin qətiyyəti, cəsarəti, təcrübəsi, dünya görüşü və düşünülmüş siyasəti nəticəsində Azərbaycan bu ağır vəziyyətdən çıxa bilmişdir, sabitlik yarandı və inkişaf dövrü başlamışdır. Qanunsuz silahlı birləşmələr təksilat edildi, separatist qüvvələrə böyük zərbə vuruldu və Azərbaycan inkişaf yoluna qədəm qoymuşdur. Demokratik təsisatlar məhz Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanda yaradılmış və möhkəmləndirilmişdir. Müstəqil Azərbaycanın konstitusiyası da Heydər Əliyevin əsəridir. 95-ci ildə konstitusiya qəbul edilmişdir. Siyasi sistem formalaşmışdır. Siyasi sistemin formalaşmasında da yenə də Ulu Öndərin rolu danılmazdır. Məhz 92-ci ildə müxalifət partiyası kimi yaranan Yeni Azərbaycan Partiyası müasir siyasi sistemin yaradılmasında müstəsna rol oynamışdır. Azərbaycanda siyasi islahatlar aparılmağa başlamışdır. Dünyaya inteqrasiya dövrü başlamışdır. Azərbaycanı dünyada tanımağa başlamışlar. Bizə qarşı aparılan müharibə sadəcə olaraq erməni işğalı ilə bitmirdi. İnformasiya müharibəsi aparılırdı Azərbaycana qarşı. Biz informasiya blokadası şəraitində yaşayırdı. Və bu blokadanı aradan götürmək, Azərbaycanı dünyaya təqdim etmək və Azərbaycanın potensialını nümayiş etdirmək üçün Ulu Öndər böyük səylər qoymuşdur və bu səylər öz gözəl nəticələrini vermişdir. İqtisadi islahatlar siyasi islahatlarla paralel şəkildə aparılırdı. Milli ideologiyamız məhz o illərdə yaradılmışdır. Bugün də bizim inkişafımız üçün bu əsasdır. Dövlətçilik əsasları qoyulmuşdur. Və əlbəttə ki, ölkəmizin inkişafı üçün müstəsna əhəmiyyət kəsb edən neft kontraktları imzalanmışdır. İndi Azərbaycanın inkişafını neft sənayesi təsəvvür etmək mümkün deyil. Ancaq hamımız yaxşı bilirik, hər halda mütəxəssislər yaxşı bilirlər ki, Sovet İttifaqı dağılanda bizim neft sənayemiz artıq dağılmış vəziyyətdə idi. Neft hasilatı təxminən 10 milyon ton səviyyəsində idi. Bu heç bizim gündəlik tələbatımızı ödəmək üçün kifayət etmirdi. Bütün ölkədə zülmət, qaranlıq müşahidə olunurdu. Elektrik enerjisi çatışmamazlığı,
elementar infrastruktura layihələrinin olmaması. Yəni bu idi bizim o vaxtki vəziyyətimiz. Ona görə neft kontraktlarının imzalanması, xüsusilə əsrin kontraktının ki 20 il o gündən artıq keçir, imzalanması dönüş yaratdı. Həm iqtisadi sahədə, həm siyasi sahədə. Və 1993-2003-cü illəri sabitlik, inkişaf illəri kimi tarixdə qalacaq, Azərbaycanın müstəqil ölkə kimi yaşamasını təmin edən bir döv kimi tarixdə qalacaqdır. Və biz bugün o illərdə müəyyən edilmiş strategiya çərçivəsində öz fəaliyyətimizi aparırıq, Azərbaycanı inkişaf etdiririk, siyasi xətt dəyişməz olaraq qalır, bu xəttin alternativi yoxdur və ölkədə aparılan və dərinləşən siyasi və iqtisadi islahatlar bugün Azərbaycanı çox güclü bir ölkə kimi, regional dövlət kimi artıq dünyaya təqdim edir. Son 10 il ərzindəki nailiyyətlər haqqında çox danışmaq istəmirəm. Bütün bunlar artıq bəllidir. Bu da tarixdir. Son 10 ilin təcrübəsi sürətli inkişaf tarixidir. Bu da tarixdə qalacaq. Çünki son 10 il ərzində iqtisadi sahədə Azərbaycan kimi inkişaf edən ikinci ölkə olmamışdır. Bütün statistik göstəricilər bunu təsdiqləyir. Bizim gündəlik həyatımız da bunun əyani sübutudur. Son 10 il ərzində biz islahatları dərinləşdirərək, cəmiyyətimizi səfərbər edərək, Azərbaycan cəmiyyətində həmrəylik hisslərini gücləndirərək böyük və uğurlu yol keçmişik. Bu yolun təməli 93-cü ildə qoyulmuşdur. Müstəqilliyimizin, real müstəqilliyimizin ilk ilində qoyulmuşdur. Biz bugün beynəlxalq arenada söz sahibiyik. Bizimlə hesablaşırlar, bizim mövqeyimiz böyük əhmiyyət daşıyır və bizim mövqeyimiz ədalətə söykənir, beynəlxalq hüquqa söykənir. Və bizim prinsipial mövqeyimiz, əminəm ki, bizə əlavə hörmət qazandırır həm bölgədə, həm dünyada. Hər bir məsələ ilə bağlı, istər daxili siyasətlə, xarici siyasətlə bağlı, bizim konkret mövqeyimiz var. Biz bunu gizlətmirik, ifadə edirik, açıq şəkildə bəyan edirik öz niyyətimizi, siyasətimizi və bizim addımlarımız da siyasətimizin davamıdır. Sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Ona görə bizim sözümüz, imzamız qədər dəyərlidir və əhəmiyyətlidir. Və əgər söz veririksə, onu yerinə yetiririk və əlbəttə ki, qarşı tərəflərdən eyni yanaşmanı da gözləyirik. Son 10 il ərzində iqtisadi sahədə, regionların inkişafı sahəsində, infrastruktura layihələrinin icrası istiqamətində tarixi nailiyyətlər əldə edilmişdir. Beynəlxalq aləmdə Azərbaycan dünyanın bir nömrəli qurumu olan BMT Təhlükəsizlik Şurasına üzv seçilmişdir, böyük dəstək hesabına, inam hesabına və bu şərəfli missiyanı biz ləyaqətlə icra eləmişik. Daha da bizə qarşı hörmət daha da artmışdır və bugün biz nəinki regional məsələlərin həllində, qlobal məsələlərdə də öz sözümüzü deyirik. Bu illər ərzində biz güclü enerji potensialı yaratmışıq və bugün heç kimə sirr deyil ki, enerji təhlükəsizliyi ölkələrin milli təhlükəsizliyini təmin edir. Bəlkə xərbi potensialından sonra ikinci yerdə dayanan enerji təhlükəsizliyidir. O ölkələr ki, enerji təhlükəsizliyini təmin edib, onlar özlərini rahat hiss edə bilərlər. Biz bunu etmişik. Zəhmətimiz hesabına aparılan siyasət nəticəsində bu göydən düşən nemət deyil. Biz özümüz buna nail olmuşuq. Azərbaycan xalqı buna nail olub və bizim siyasətimiz
bir de bu sahada da öz semeresini göstermiştir. Ve bugün başka ülkelerin enerji tehlikesini temin ederek Azerbaycan hem iktisadi hem siyasi maraqlarını tam şekilde temin edir. Bizim maliye vaziyetimiz bütün ülkeler için örnek olabilir. Yani bu sözleri sadece olarak özümüzü tariflemek için demirəm. Sadece olarak ona göre deyirəm ki, bu reallıqdır. Bizim büyük maddi imkanlarımız var, maliye imkanlarımız var. Biz hiçbir beynəlxalq maliye qurumunun desteğinden aslı değilik. Bu da bizim müstəqilliyimizi möhkəmləndirir. Nədir müstəqilliyimizi şərtləndirən əsas amillər? Müstəqil siyaset, müstəqil xarici siyaset, güclü ordumuz müstəqilliyimizin dayağıdır, əsasıdır. İqtisadi müstəqillik, enerji təhlükəsizliyi, nəqliyyat təhlükəsizliyi, hər bir ölkənin öz coğrafi vəziyyətindən səmərəli şəkildə istifadə etmə imkanları bunlardır. Bugünkü dünyada müstəqilliyi müəyyən edən amillərdir və biz fəxr edirik ki, biz sözün əsl mənasında müstəqilik, müstəqillik bizim üçün ən böyük sərvətdir və ən böyük naliyyətdir. Əlbəttə ki, bu gözəl bayram ərəfəsində gələcək işlər haqqında da biz bir daha öz fikirlərimizi ifadə edirik. Əslində bizim gələcək fəaliyyətimizlə bağlı bütün proqramlar ictimaiyyət üçün açıqdır. Biz bunları bəyan etmişik, istər xarici siyasətlə bağlı, daxili siyasətlə, iqtisadi sahələ bağlı. Sadəcə olaraq bir neçə istiqamət üzrə öz fikirlərimi bu gözəl gündə ifadə etmək istəyirəm. Daxili siyasətlə bağlı biz Azərbaycanda bundan sonra da sabitliyi qoruyacağıq və sabitliyin təmin edilməsinin əsas şərti xalqla iqtidar arasındakı birlikdir. Bu da var. Azərbaycan bugün nadir ölkələrdəndir ki, əsas mövzular ətrafında cəmiyyətdə heç bir fikir ayrılığı yoxdur. Əlbəttə ki, islahatların sürəti, çatışmayan cəhətlərin tezliklə aradan qaldırılması və bunun yolları, iqtisadi sahədə islahatlar, siyasətlə bağlı, xarici siyasətlə bağlı müxtəlif fikirlər ola bilər. Bu da təbiidir. Ancaq ölkəmizin ümumi inkişafı ilə bağlı fikir ayrılığı yoxdur, o cümlədən daxili siyasətimizlə bağlı. Ona görə sabitliyin qorunması Azərbaycanda təbii bir prosesdir və sabitliyin təminatçısı Azərbaycan xalqıdır və Azərbaycan dövləti və hökuməti islahatları apararaq, daha da yaxşı şərait yaradaraq bu sabitliyi daha da möhkəmləndirir. Və dünyanın müxtəlif yerlərində sabitlik pozulduqda təhlil aparılır. Nə üçün belədir? Hansı səbəblər buna şərait yaradır? Və biz görürük, inamsızlıq, idarə etmə qaydalarında kobud səhvlər, iqtisadi problemlər, sosial problemlər. Bax, bunlar istənilən yerdə sabitliyi poza biləcək şərtlərdir. Biz isə bütün məsələlərə düşünülmüş şəkildə yanaşırıq. Bizim əsas məqsədimiz Azərbaycanı daha da güclü dövlətə çevirməkdir, Azərbaycan xalqının rifah halını yaxşılaşdırmaqdır. Və daxili siyasətlə bağlı biz bundan sonra da öz prinsipial xəttimizi aparacaq. İslahatlar dərinləşəcək, demokratiyanın inkişafı, insan hüquqlarının qorunması, azad cəmiyyətin formalaşması istiqamətində bizim islahatlarımız davam etdiriləcək. Bu islahatları kiminsə xoşuna gəlmək üçün yox, bizim gələcəyimiz üçün biz edirik, aparırıq və aparacaq. Və bugün Azərbaycan müasir dövlətdir və bu dövlətin çox möhkəm əsasları vardır. Və bu əsaslar bizim milli dəyərlərimizdir. Azərbaycan dəyərləridir. Bax, bu da çox önəmlidir və daxili siyasətdə bu amil daima diqqət mərkəzindədir və biz
Bundan sonra da ülkemizin inkişafı için bütün tedbirleri göreceğiz ve bu mühkem temelli biz mühkemlendireceğiz. Şadam ki genç nesil de milli ruhta büyür, terbiye alır, vətənpərvərlik ruhunda terbiye alır ve vətənpərvərlik ruhunda terbiye almak için bütün imkanlar var. Çünkü bugün her bir vətənpərvər insan fəxr edir ki, Azərbaycan kimi müasir ve güclü dövlətin vətəndaşıdır. O dövlətin ki, öz vətəndaşlarını darda qoymur. O dövlətin ki, öz vətəndaşlarının arxasında dayanır. O dövlətin ki, öz vətəndaşlarının rifahı üçün əlindən gələni əsirgəmir. Və milli dəyərlərin üzərində müasir dövlətin qurulması əlbəttə ki, bugün bizi fərqləndirən cəhətlərdən biridir. Daxili siyasətlə bağlı islahatlar davam etdiriləcək. Cəmiyyəti incidən, narazılıq yaradan, xoşa gəlməz hallara qarşı mübarizə daha da ciddi aparılacaqdır. Xüsusilə korrupsiya, rüşvətxorluğa qarşı mübarizə daha da ciddi aparılmalıdır. Baxmayaraq ki, son illərdə bu istiqamətdə çox böyük nailiyyətlər var, uğurlar var. Bu bizi sevindirir, daha da ruhlandırır, cəmiyyəti də ruhlandırır. Cəmiyyətdə bu işlərin aparılmasına böyük dəstək var, inam var və biz bu yolla gedəcəyik. Çünki Azərbaycanda xoşa gəlməz hallar olmamalıdır. Azərbaycan cəmiyyəti nümunəvi cəmiyyət olmalıdır. Azad, müstəqil və güclü dayaqları olan cəmiyyət olmalıdır. Bu yolla biz gedirik və gedəcəyik. Bizim xarici siyasətlə bağlı təşəbbüslərimiz gözəl nəticələr verir. Xarici siyasətdə biz ikitərəfli formata üstünlük veririk. Mən hesab edirəm ki, bu ən məqbul formatdır. Əlbəttə, digər formatlar da var, onlardan da istifadə olunur. Ancaq iki tərəfli format ən böyük səmərə verən formatdır. Bütün ölkələrlə bizim yaxşı münasibətlərimiz var və biz çalışırıq, çalışacağıq ki, iki tərəfli münasibətləri həm regional ölkələrlə, başqa ölkələrlə inkişaf etdirək. Buna nail olmaq üçün böyük imkanlar var. O cümlədən bizim artan iqtisadi imkanlarımız və yeni investisiya siyasətimiz ki, biz artıq investisiyaları xarici ölkələrə yönəldirik və beləliklə xarici tərəfdaşlar üçün Azərbaycan təkcə bir siyasi mərkəz kimi yox, eyni zamanda bir investisiya mənbəyi kimi də maraq doğurur. Əlbəttə ki, ilk növbədə qonşu ölkələrlə münasibətlər daha da möhkəm olmalıdır. Və burada bizim bütün qonşu ölkələrdə, təbii ki, Ermənistan istisna olmaqla fikirlərimiz üst-üstə düşür. Bütün qonşularla bərabər hüquqlu, qarşılıqlı hörmət, bir-birinin işinə qarışmamaq prinsiplər üzərində münasibətlər qurulmuşdur. Və gələcəkdə bizim xarici siyasətimiz üçün qonşu ölkələrlə əməkdaşlıq prioritet olaraq qalacaq. Böyük imkanlar var həm iqtisadi sahədə, regional əməkdaşlıq sahəsində və biz maksimum dərəcədə iki tərəfli formatdan fayda götürməliyik. Eyni zamanda Azərbaycanın təşəbbüsü ilə artıq bir neçə üç tərəfli formatda yaradılmışdır. Dünən Bakıda Azərbaycan, Türkiyə və Türkmənistan Xarici İşlər Nazirlərinin birinci üç tərəfli görüşü keçirilmişdir. Buna biz böyük əhmiyyət veririk. Bundan əvvəlki dövrdə Azərbaycan, Türkiyə, Gürcüstan, Azərbaycan, Türkiyə, İran üç tərəfli formatlar artıq fəaliyyət göstərir. Və əlbəttə ki, hər üç formatda Azərbaycan öz yerini tutur və beləliklə regional təhlükəsizlik, əməkdaşlıq, siyasi və iqtisadi maraqlarımızın təminatı üçün bu formatlar çox böyük məna daşıyır və biz gələcəkdə bu üç tərəfli görüşləri əlbəttə ki, davam etdirəcək. Bu artıq mütəmadi xarakter
alıbdır. Beynəlxalq təşkilatlarda biz fəal iştirak edirik və iştirak edəcəyik. Xüsusilə BMT-ni mən vurgulamaq istəyirəm, qeyd eləmək istəyirəm. BMT dünyanın bir nömrəli təşkilatıdır. Bütün dünyanı əhatə edir və BMT-də bizim mövqelərimiz kifayət qədər möhkəmdir və 155 ölkənin dəstəyi ilə Təhlükəsizlik Şurasına seçilməyimiz də bunu göstərir. Bundan sonra da öz fəaliyyətimizi davam etdirəcəyik. Digər təşkilatlarda da biz fəal iştirak edirik. Qoşulmama hərəkəti BMT-dən sonra üzvlərin sayına görə ikinci təşkilatdır, böyük təşkilatdır. Orada da bizim mövqeyimiz kifayət qədər möhkəmdir və yeni üzv olandan sonra dərhal Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli ilə bağlı Azərbaycan mövqeyini dəstəkləyən qətnamə də qəbul edilmişdir. İslam Əməkdaşlıq Təşkilatında biz çox fəal rol oynayırıq. Bakıda çoxsaylı tədbirlər, nazirlər səviyyəsində tədbirlər keçirilir və əlbəttə ki, İslam Əməkdaşlıq Təşkilatında bizim fəaliyyətimiz bundan sonra da uğurla davam etdiriləcək. Çünki biz İslam aləminin bir parçasıyıq və bizim milli dəyərlərimizin təməlində İslam dəyərləri dayanır. Eyni zamanda Avropa Şurası ilə bağlı əməkdaşlıq üçün yaxşı imkanlar var, perspektivlər var. Biz artıq Avropa Şurasına da sədrlik edirik. Əlbəttə ki, bu sədrlik növbəlik əsasında olan sədrlikdir. Ona görə hesab etmirəm ki, biz hardasa bundan, necə deyərlər, xüsusi bir qürur hissi ilə danışmalıyıq. Sadəcə olaraq növbəmiz gəlib çatıb. Ancaq, hər halda biz də bu imkanlardan səmərəli şəkildə istifadə edəcəyik. Avropada demokratiyanın inkişafı, korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi, İslamofobiya qarşı mübarizəmiz daha da təsirli olacaqdır. Və əlbəttə ki, müxtəlif beynəlxalq təşkilatlarda üzvlüyümüz bizim siyasi maraqlarımıza xidmət göstərir. Biz bütün bu təşkilatlarda öz fəaliyyətimizi uğurla davam etdirəcəyik, öz prinsipial mövqeyimizi həmişə ifadə edəcəyik. Əlbəttə ki, xarici siyasətimizin əsas məsələsi Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsidir. Əfsuslar olsun ki, Minsk qrupunun 20 ildən artıq fəaliyyətinə baxmayaraq bu sahədə heç bir irəliləyiş olmamışdır. Ona görə ki, Ermənistan tərəfi bunu istəmir. Və artıq heç kimə sirr deyil ki, məsələnin həll olunmaması Ermənistanın qeyri-konstruktiv mövqeyindən asılıdır, status-quo-nu saxlamaq istəyir. Baxmayaraq ki, Minsk qrupuna həmsədlik edən ölkələrin dövlət başçıları dəfələrlə status-quo-nun qəbul edilməz olduğunu demişlər, Ermənistan isə buna məhəl qoymur. Və bu səbəbdən məsələ öz həllini tapmır. Ancaq mən hesab edirəm ki, münaqişənin həlli üçün bütün lazımı diplomatik və hüquqi əsaslar artıq qoyulubdur və bu əsasları biz qoymuşuq. Çünki münaqişə beynəlxalq hüquq norma və prinsiplər üzərində ancaq öz həllini tapa bilər. Beynəlxalq hüquq isə bizim mövqeyimizi dəstəkləyir və müdafiə eləyir. Ölkələrin ərazi bütövlüyü mübahisə mövzusu deyil, o cümlədən Azərbaycanın ərazi bütövlüyü mübahisə mövzusu deyil. Heç vaxt danışıqlar zamanı Azərbaycanın ərazi bütövlüyü danışıqlar predmeti olmamışdır və olmayacaqdır. Münaqişənin həlli BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin əsasında öz həlli tapmalıdır. Başqa həll variantı yoxdur. İkinci qondarma erməni dövlətini öz ərazimizdə biz imkan vermərik ki, yaratsınlar. Birinci erməni dövləti bizim ərazimizdə, qədim Azərbaycan torpağında, İrəvan, Göyçə, Zəngəzurda qurulubdur. İkinci erməni dövləti olmayacaqdır. Heç vaxt qondarma Dağlı Qarabağı heç bir hüquqi status verilməyəcək və beləliklə məsələnin həlli üçün hüquqi və diplomatik əsaslar var. Bu əsaslar kifayət edirmi ki, məsələ öz həlli tapsın? Yox. Əgər kifayət etsəydi, çoxdan öz həllini tapardı. Əlavə nə edilməlidir ki, məsələ öz həllini tapsın? Bunu da biz çox yaxşı bilirik. Əlavə iqtisadiyyat daha da güclü olmalıdır.
Ermənistanı biz bundan sonra da mümkün qədər təcrid vəziyyətdə saxlamalıyıq. Halbuki indi tam təcrid deyil, onun digər ölkələrlə qapıları açıqdır. Ancaq biz Ermənistanı bütün regional layihələrdən təcrid etmişik və bunun nəticəsində Ermənistandan kütləvi köç müşahidə olunur. Onların statistik məlumatlarına əsasən ölkədən 80-90 min hər il insan gedir həmişəlik və gedəcək. Və nə qədər ki, Ermənistan rəhbərliyində kriminal, korrupsioner, diktatura rejimi varsa, o qədər də Ermənistanın vəziyyəti daha da ağır olacaqdır. Ona görə, əgər erməni xalqı qonşularla mehriban qonşuluq şəraitində yaşamaq istəyirsə, ilk növbədə kriminal, qaniçən, qanunsuz rejimindən imtina etməlidir. Onları tarixin arxivinə göndərməlidir və işğal edilmiş torpaqlardan Ermənistan çıxmalıdır ki, Ermənistan da bir qədər nəfəs ala bilsin. Əks təqdirdə bu ölkənin taliyi çox qaranlıq olacaqdır və biz isə öz səylərimizi davam etdirəcəyik. Heç vaxt biz indiki vəziyyətlə barışmayacağıq. Orduya daha da böyük dəstək veriləcəkdir, daha da böyük vəsait ayrılacaqdır və bugün dünyada və bölgədə gedən proseslər bir daha onu göstərir ki, ordu quruculuğuna ayrılan böyük diqqət müstəqilliyimizin əsasıdır. Və gələcək illərdə biz hərbi potensialımızın gücləndirilməsi üçün nə qədər lazımsa o qədər vəsait ayıracağıq. Ən müasir texnika alınır və alınacaqdır və bugün Azərbaycan ordusu dünya miqyasında texniki təchizat baxımından güclü ordular sırasındadır və ordu quruculuğunda orduda gedən islahatlar bizim döyüş qabiliyyətimizi artırır, orduda nizam, intizam möhkəmlənir, struktur islahatlar aparılır, təmas xəttində əlavə tədbirlər görülür, görüləcəkdir və etimad tədbirləri haqqında dəfələrlə biz həm sədr ölkələrindən eşidirik. Ən gözəl etimad tədbiri erməni işğalçı qüvvələrinin Azərbaycan torpaqlarından çıxarılmasıdır. Başqa etimad tədbiri ola bilməz. Nə qədər ki, bizim torpaqlarımız işğal altındadır, müharibə bitmiş hesab oluna bilməz. Və mən dəfələrlə demişəm ki, müharibə davam edir. Müharibənin birinci mərhələsi başa çatıbdır. Əgər Ermənistan istəmirsə ki, ikinci mərhələ başlasın, onda düzgün nəticə çıxartsın, öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxsın. Bəlkə o vaxt gələcəkdə müstəqil erməni dövləti xəritədə qala bilər. Halbuki bugün də erməni dövlətini müstəqil adlandırmaq olmaz. Biz bundan sonra da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli işində öz prinsipial mövqeyimizdən dönməyəcəyik və bütün imkanlardan istifadə edib Ermənistanı işğalçı, kriminal ölkə kimi ifşa edəcəyik. İqtisadi siyasətimizlə bağlı proqramlar dərc edilib, Azərbaycan 2020 konsepsiyası dərc edilibdir. Çox danışmaq bu barədə istəməzdim. Sadəcə olaraq onu demək istəyirəm ki, 2020-ci ilə qədər və bəlkə ondan da tez ölkəmizdə mövcud olan bütün əsas infrastruktura layihələri başa çatmalıdır. Proqramlar var, büdcədə vəsait var və bunu biz edəcəyik. Və daha çox qeyri-neft sektorunun inkişafı bugün bizim diqqətimizi cəlb edir. Və bu istiqamətdə də bütün bizim verdiyimiz tapşırıqlar yerinə yetirilir. Qeyri-neft sektorumuz hər il təxminən 10% artır və növbəti illərdə bu əgər davam edərsə, buna mən şübhə etmirəm, o zaman ölkə iqtisadiyyatımızın şahələndirilməsi tam şəkildə təmin ediləcəkdir. Və nəhayət enerji təhlükəsizliyi haqqında bir-iki kəlmə demək istərdim. Azərbaycan artıq özü üçün enerji təhlükəsizliyi məsələlərini çoxdan həll edibdir. Başqa ölkələrin enerji təhlükəsizliyinə töhfə verir və bugün bizim qarşımızda duran
əsas layihə TANAP layihəsidir. Bu layihənin də təşəbbüskarı biz olmuşuq. 2012-ci ildə Türkiyə və Azərbaycan arasında saziş bağlanmışdır və bu da Cənub-Qaz dəhlizinin yaradılması işində dönüş nöqtəsi olmuşdur. Çünki o vaxta qədər hardasa 7-8 il ərzində ancaq danışıqlar gedirdi və Cənub-Qaz dəhlizinin yaradılması üçün kifayət qədər beynəlxalq səylər göstərilmirdi. Biz vəziyyəti təhlil etdik və gördük ki, əgər belə davam edərsə, bu danışıqlar hələ 10 ildə davam edəcək, heç bir fayda vermədən. Ona görə məsuliyyəti və təşəbbüsü öz üzərimizə götürərək çox düşünülmüş addım atıldı. TANAP layihəsi bugün bölgənin enerji xəritəsini dəyişdirən bir layihədir. Azərbaycan bu layihənin əsas səhmdarıdır, əsas təşəbbüskarıdır və əsas icraçısıdır. Və əminəm ki, vaxtı-vaxtında 2018-ci ilə qədər bu qlobal layihə icra ediləcəkdir. Bunu etmək üçün bütün imkanlar var, həm maliyyə imkanlarımız, həm texniki imkanlarımız, bizim peşəkar mütəxəssislərimiz var və bu layihəni icra etmək üçün əlbəttə ki, bizim siyasətimiz davam etdirilməlidir. Azərbaycan seçdiyi yolla getməlidir və gedəcəkdir. Bizim yolumuz azadlıq yoludur, inkişaf yoludur, müstəqillik yoludur. Biz müstəqillik illərində sübut etmişik ki, biz müstəqil ölkə kimi yaşaya bilərik, yaxşı yaşaya bilərik, inkişaf edə bilərik və bundan sonra da ən böyük sərvətimiz olan müstəqilliyimizi qorumalıyıq və qoruyacağıq. Sağ olun.